Qafqaz Universitetində Dövlət Sosial Müdafiə Fondunun yaradılmasının 20-ci il dönümü ilə bağlı elmi praktik konferans keçirilib. Azərbaycanın pensiya sistemi islahat davam edir mövzusunda keçirilən konferansda Dövlət Sosial Müdafiye Fondunun sədri Səlim Müslümov məruzə ilə çıxış etdi. Fondun 20 illik fəaliyyətini 4 dövrə bölən Səlim Müslümov sığorta pensiya sistemində baş verən prosesləri təhlil etdi. Bildirdi ki, ümumili lider Heydər Əliyevin bu sahədə müəyyənləşdirdiyi istiqamətlər nəticəsində əhalinin həyat səviyyəsinin yüksəldilməsi, vətəndaşların pensiya təminatının yaxşılaşdırılması istiqamətində ciddi addımlar atılıb. Səlim Müslümov Prezident İlham Əliyevin bu sahədə imzaladığı fərman və sərəncamlarının əhəmiyyətini vurguladı. Hazırda Azərbaycanda müasir tələblərə cavab verən sığorta pensiya sisteminin fəaliyyəti təmin edilib. Fond sədri nəzərə çatdırdı ki, pensiya və müavinətlərin ödənişi avtomatlaşdırılıb. Konfransda qeyd olundu ki, ölkəmizdə həyata keçirilən dövlət proqramı çərçivəsində sığorta pensiya sistemində islahatlar uğurla davam etdirilir. Elmi praktik konfransda mövzu ətrafında müzakirələr aparıldı. Elşad Həsənli, Elxan Axundov, Ruslan Həsənov, xəbərlər.